İndiki Ermənistan ərazisindən qovulmuş azərbaycanlıların təhlükəsiz və ləyaqətli şəkildə sülh yolu ilə geri qaytarılmasının təmin edilməsi barədə konsepsiya hazırlanıb. Bu barədə danışacağıq bugünkü efirimizdə. Və böyük məmnuniyyətlə də bugünkü efirimizin qonağını sizə təqdim etmək istərdim. Öncə sizi salamlayırıq. Axşamınız xeyir olsun. İndi isə qonağımızı sizə təqdim etmək istərdim. Qonağımız isə Qərbi Azərbaycan İcmasının Sumqayıt şəhəri üzrə idarə heyətinin üzvü Akif müəllim Şahbazovdur. Akif müəllim, xoş gördük sizi. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. Xoş gördük. Mən fürsətdən istifadə edib xalqımızı, Sumqayıtlıları, tamaşaçılarımızı yeni il münasibəti ilə təbrik edirəm. Onlara bu yeni ildə, 2024-cü ildə uğurlar diləyirəm. Uğurlar bol olsun deyirəm. Təşəkkür edirik. Akif müəllim, icazənizlə söhbətimizə başlayaq. Mövzumuz təbii aktual bir mövzudur, Qərbi Azərbaycan. Ötən iki əsr ərzində azərbaycanlara qarşı törədilmiş etnik təmizləmə, zorakılıq, soyqırım, kütləvi qətliam, insanlıq əleyhinə digər cinayətlər, insan hüquqlarının kobud pozulması. Bax, bu barədə danışmaq istərdik. Hansı ki, azərbaycanlılar ötən iki əsr ərzində bu problemlə üz-üzə qalıblar. Əgər biz illəri nəzər salsaq, 1905, 1906, 1918, 1921, 1948, 1953 və 1987, 1991-ci illər. Buyurun, sizə işləyək. Deməli, bu konsepsiyadan irəli gələn məsələlərdən ən vacibi demək olar ki, problemin təsviridir. Yəni ki, ilk olaraq problemin təsviri məsələsinə baxılmalıdır. Çünki bu mərhələlərdə iki əsrdir ki, bizim xalqımızın başına gətirilməyən müsibətlər olmayıb, dədə-baba ocağımızdan qovulmuşuq, didərgin düşmüşük, bunların heç biri hüquqi qiymətini almayıb. Və ermənilər azğınlaşaraq hər dəfə məqamlardan, fürsətlərdən, tarixi məqamlardan istifadə ediblər. Məsələn, elə son 100 illiyi götürək. 1905-1907-ci illərdə Burja İnqilabının belə deyək ki, istifadə elədilər həmin məqamdan və bizim soydaşlarımızı didərgin saldılar, soyqırıma məruz qoydular. 1918-20-ci ildə Sovet hökumiyyətinin yaranması, sosialist inqilabını bu məqamında, bu fürsətindən istifadə etdilər. Ondan sonra 47-ci, 53-cü illərdə, 48-53-cü illərdə müharibənin qurtardığı bir zamanda onlar yenə də tarixi məqamdan, tarixi fürsətdən istifadə edib, yenə bizim soydaşlarımızı didərgin saldılar. Və kasıb tarixə malik olan ermənilər həmişə çalışıblar ki, dənizdən dənizə böyük bir Ermənistan dövləti bu xülya ilə yaşayıblar. Bunlar bunu belə deyək, bacarmırlar. Biz azadlığı sevən bir xalqıq. Azadlığı sevən xalqlar ümumiyyətlə tərəfdaş dövlətlər axtarır özünə, tərəfdaş yoldaşlar axtarır. Biz azadlığı sevdiyimiz halda onlar isə köləliyi sevən bir xalqdır. Onlar hər özlərinə asılı olublar. Onlar bu xarakterlərinə görə güclü ağa axtarışında olublar həmişə və bu gün də onu davam etdirirlər. Və onlar tarixi məqamlardan istifadə ediblər. Sonra SSR-nin dağılması, bir axırıncı 1987-91-ci illər arasında artıq bütün bu son qoydular öz plan, məkirli planlarını həyata keçirdilər. Bir dənə də olsun azərbaycanlı türk Ermənistanda qalmadı. Və onlar öz məkirli planlarını yerinə yetirdilər. Bax, bu mərhələdə getdi. Aydındır. Növbəti sualımı verə bilərəm? Buyurun. Biz illərin adını çəkdik. Dəfələrlə azərbaycanlılar deportasiyaya məruz qalıblar. Vəhşiliklə üzləşiblər. Xüsusi olaraq istərdim 1948-1953-cü illəri əhatə edən. Bax, o illərə bir baxış edək. Bax, bu elə aktual bir mövzudur, çünkü aktual bir sualdır. Biz bu illəri, illər haqqında danışırıq, xüsusilə 1987-1991-ci ilə də toxunuruq. Amma 1948-1953-cü illər haqqında ümumi fikirlər söylənilir. İstərdim bu illər haqqında da fikrinizi bölüşəsiniz. Bilirsiniz, 48-53-cü illər arasında bizim soydaşlarımıza olan
bu soyqırım, cinayet, onları bize karşı törettiği bu cinayet, misilsiz cinayet, hele de öz hüququ müstəfisində kıymetini almayıbdır. Yani böyle doğrusunu desek, düzgün araştırılmayıbdır. Deməli, müharibəni udduğumuz bir ərəfədə necə olur ki, bu müharibənin, qalibiyyətin yaşadığımız, sevincini yaşadığımız bir məqamda bizim soydaşlarımız deportasiya məruz qalırlar. Və buradan sual çıxır, nəyə görə bizim soydaşlarımız, bilirsiniz də, Qərbi Azərbaycanda dağlı hissədə yaşayıblar, sərt iqlimi olan, belə soyuğu sərt olan, qışı sərt olan belə bir iqlim şəraitində yaşayır. Heyvandarlıqla məşğul olublar, əkinçiliklə məşğul olublar. Əkinçiliyimiz az olub, əsasən heyvandarlıqla. Və nəyə görə onlar Kürarızı balığını, yəni dağlardan isti olan. Və sual yaranır, nəyə görə Mingəçevir sonbarının tikildiyi bir dövrdə deportasiya olunurlar. Bax, 1943-cü ildə Tehran konferansında Ermənilər yenə də tarixi məqamdan istifadə elədilər. Tehran rəhbərliyinin əleyinə Stalinə xahiş elətdirdilər. Və o zaman bilirsiniz ki, SSR-nin xarici işlər naziri Molotov da həmin Tehran konferansında iştirak edirdi. Və bu məsələlərin hamısı Ermənistanda kilsədə, Daşnaqsutun partiyasının iştirakı ilə kilsələrdə bu məsələlər həllini tapırdı. Və bunlar pişirilib ortaya qoyulandan sonra artıq məqsəd yönlü şəkildə xahiş olunurdu. Və bu məsələni Molotov Tehran konferansında Stalinin konferansının iştirakından, konferansından sonra iştirakından çox razı qaldığını, belə deyək, rahat olduğunu görüb, məqamdan istifadə edib ermənilərin xahişini eləmişdi. Və müharibə qutarandan sonra bu məsələyə bir də qayıtmaq üçün Molotov Stalinin qəbulunda olur. Və Pirbaltikada, Ukraynada, Çin səddində, Yaponiyada bütün məsələlərin, sərhədlərin etibarlı şəkildə həllini, həll olduğunu, fikrini söyləyir, bütün məsələlərin həllini tapdığını, amma Zaqafqaziyadan narahat olduğunu bildirir. Və bu da Türkiyə ilə bağlıydı. Və bunun narahatçılığı da ifadə eləmişdir ki, biz orada Gürcüstanı və Ermənistanı möhkəmləndirsək, bu iki dövlətə yeni ərazilər versək, bunların sayını artırsaq, xaricdə yaşayan erməniləri Ermənistana gətirsək, bu məsələ də həllini tapacaq. Və Stalini inandırdı. Və ondan sonra İranda yaşayan erməniləri Ermənistana yaşamaq üçün, köçürmək üçün bunlar öz işlərinə başladılar. Və həmin ərafədə 1946-cı ildə Daşnaqsut partiyasının qurultayı keçirildi. Və məsələ burasındadır ki, bu işlərin hamısı qurultaylarda, kilsələrdə həll olurdu. Və SSR-i rəhbərliyi də həmişə bunları, Rus çarı SSR-i rəhbərliyi də müvəffəqiyyətlə onların xahişini yerinə yetirib, öz maraqları naminə, belə deyək, hər bir şeyi ermənilərin xeyrinə həll edirdilər. Və bu məsələdə də eyni ilə, belə deyək, xahişləri nəzərə alındı və qurultayın nəticəsi olaraq axı müharibədən çıxmış bir ölkənin nə iqtisadi gücü var idi, nə də belə onların, ermənilərin sayı çox deyildi ki, bu məsələləri, texniki məsələləri, iqtisadi məsələləri həll eləsinlər. Amma onlara dəstək olanlar var idi. Söylədiyiniz kimi onlar qurultay keçirirdilər partiya adları ilə, amma dərin köklərində bu partiya adı ilə keçirilən qurultayları təşkil edən terror təşkilatları idi. Ermənilərin terror təşkilatları. Tamamilə doğrudur. Və bu məsələdə kilsələrin rolu böyük rol oynamışdı. Və onlar hesablayıb rəqəmlər üzərində nə qədər Azərbaycanlının oradan köçürülməsi planlanmışdı və onların yerinə ermənilərin gətirilməsi. Və bunların əsaslandırdılar. Başqa hardan gətirilib, köçürülüb ora? Deməli, Türkiyədən, İrandan, Fransanın özündən, bir çox dövlətlərdən, Suriyadan, Liviyadan ermənilər köçürülüb və onların sayı az olduğuna görə onlar böyük bir Ermənistan qurmaq hülyası ilə
bu addımları atırdılar. Və məsələ burasındadır ki, bu işlerin də əmələ gəlməsi üçün hüquqi bir baza yaratmalıydılar. Yəni ki, Azərbaycanlıları, Nazirlər Kabinetinin xüsusi bir qərarı oldu. Azərbaycanlıların Kürarazovalığının köçürülməsi ilə bağlı. Və bunun əsaslandırmalıydılar. Bunların əsaslandırması nə oldu? Yəni burada bizim də araşdırmalar aparsaq, həmin dövrdə Azərbaycan rəhbərliyinin də günahı az deyil. Xalqına olan bicanəliyi də özünü göstərir. Məsələn, ermənilərin qoyduğu bir məsələ var idi. Bilirsiniz, həmin dövrdə Azərbaycan Mərkəz Komitəsində, Nazirlər Kabinetində ermənilər də çalışırdı. Bəli, bəli. Onlardan Manukyan var idi, Qriqoryan var idi, məsələn, adlarını çəkməli dişlərini. Onlar, belə deyək ki, SSRİ Ali Sovetinə, Nazirlər Kabinetinə müraciətlər elədilər ki, belə Mingəçevir su anbarı yaranıb, artıq hazırlığa verəcək, orada şoran torpaqlar yuyulacaq, böyük bir torpaq əkinçilik ərazisi sahəsi əmələ gəlir və Azərbaycanda işçi qüvvəsi yoxdur. Aha. Və bura işçi qüvvəsi cəlb olunmalıdır. O biri tərəfdən isə Ermənistandan yazıb Moskvaya göndərdilər ki, müharibədən çıxmışıq, aclıq səhafalət öz işini görür, çatdıra bilmirik və burada əkin sahələri yoxdur, əkinçiliklə məşğul olmağa insanların, belə deyək də, fəhlə sinifin, kəndlilərin məşğuliyyəti yoxdur və azınacaqlı vəziyyətdir. Sizdən xahiş edirik ki, burada yaşayan azərbaycanlıları Azərbaycana köçürəsiniz və orada işlə təmin olunsunlar. İşlə təmin olunsunlar. Eyni zamanda da dünyanın bir çox ölkələrindən də ermənilər köçürülməlidir. İndi məsələ burasındadır ki, ermənilər özlərinə əziyyət verən bir millət deyil. Onlar əsasən də elə həmin dövrdə İrəvan şəhərinin yaxınlığında, Allahverdi şəhərinin, İrəvana yaxın olan məntəqələrdən, yaşayış məntəqələrindən azərbaycanlıları köçürdülər ki, onlar rahat yerləşdirə bilsinlər. Çünki dağlıq ərazidə onları yerləşdirə bilən deyildilər. Onlar o əzaba, o əziyyətə qatlaşa bilən deyildilər və onlar yenidən xaricə üz döndərəcəkdilər. O yüzdən də onlar düşünülmüş halda İrəvanın ətrafında rahat yerlərdən bizim azərbaycanlıları köçürdülər Kürarazovalığına. Və burada da sizə deyim, bu böyük bir cinayət idi. Bunların bizim məqsədi olub ki, Azərbaycana aid olan torpaqlardan azərbaycanlıları çıxarsınlar, deportasiya etsinlər. Əgər könüllü çıxmırlarsa, onlara qarşı, belə deyək, etnik təmizləmə aparsınlar, zorakılıq tətbiq etsinlər, cinayət işləri görsünlər ki, məqsəd ondan ibarət idi ki, orada azərbaycanlı qalmasın. Onlar müxtəlif üsullara əl atırdılar. Və burada qeyd edeyim ki, soydaşlarımız dağlıq yerdən gəlib bu isti yerdə dözə bilmədilər. Onların çoxu tələf oldu və bir hissəsi ova Saatlıya, Kürdəmirə, Bərdiyə, Göyçaya belə orada məskunlaşmışlar. Burada dözə bilməyənlər dağlıq Qarabağ zonasına, o cümlədən Bərdiyə köçə elədilər. Və bir hissəsi sonradan yenidən Azərbaycana köçə elədi. Bax, bu axırıncı yüzillikdə başımıza gətirməyən müsibətləri gətirdilər onlar. Aydındır. Akif müəllim, Qərbi Azərbaycanın özünün mədəniyyəti olub, tarixi abidələri olub, adət ənənəsi olub. Siz də Qərbi Azərbaycandansınız. İstərdim bu barədə də sizinlə söhbət edək. Eyni zamanda ermənilərin azərbaycanlılara aid olan o mədəni irsimizə, tarixi abidələrimizə qarşı törətdikləri vəhşiliklər, bu barədə də danışın. Deməli, ermənilərin qarşıya qoyduqları məqsədlərdən biri tarixi işçimizi məhv eləmək olub. Bizim orada abidələrimiz, mən özüm Dərələyəz mahallının Qabaqlı kəndindənəm. Orada bizim nə qədər tarixi abidələrimiz var, hamısını özünküləşdiriblər. Məsələn, Alban kilsələri var idi ki, onların üzərində yazıları dəyişərək erməni kilsə, Qriqoryan kilsəsi, erməni kilsəsi ilə əvəz elədilər. Və bu, əfsuslar olsun ki, bugünə kimi davam elədi. Və bizim də elə bu konsepsiyada məqsədimiz bunların üstünü açmaqdır. Öz dədə-baba yurdumuza təhlükəsiz olaraq sülh şəraitində qayıtmaqdır. Və biz bu
məsələ qarşımıza qoyulub və burada Qərbi Azərbaycana qayıdış çox da uzaqda deyil, mən sizə deyim. Bax, bilirsiniz, bu yaxınlarda 2020-ci ildə 44 günlük müharibədən sonra, antiterror əməliyyatından sonra hörmətli, qətiyyətli prezidentimizin Qərbi Azərbaycan icmasına gəlməsi, onun dəstəyi, ondan sonra iqtisadi rayonlarımızın yenidən bölüşdürülməsi, bax, bunlar bizə stimul verir ki, biz bizə həvəs verir ki, biz Qərbi Azərbaycana tezliklə qayıdacağıq. Yəni, bu geriyə dönüşü olmayan bir yol xəritəsidir. Deməli, Cənab Prezident iqtisadi zonanın yenidən yaradılmasında 5 rayonu Şərqi Zəngəzur rayonu elan etdi və bu Qubadlı, Laçın, Kəlbəcər, Zəngilan və Cəbrayıl. Yəni, bunu yaratmaqla şərqin bir qərbin də, qərb hissəsinin də olduğunu bir siyasi olaraq ortalığa qoydu. Və digər tərəfdən isə bizim bilmədiyimiz bir məqamlar var. 1861-ci ildə Zəngəzur qəzasının yaradılması tarixidir. Bunu tarixdən biz bilirik. Və bir tərəfdən bizim tarixi yaddaşımızı özümüzə qaytardı ki, bax, siz Qubadlılar, siz Laçınlılar Zəngəzurlusunuz. Bu məsələdə tək Qərbi Azərbaycan kökənli yox, sizlər də iştirak etməlisiniz. Və bunlar sizin tarixi, mənəvi bir borcunuzdur. Və mən sizə deyim ki, bizim fəaliyyətimiz elə qurulmalıdır ki, bayaq dediyim kimi problemlərin təsviri əsas rol oynayır. Bir binanı tikəndə onun fundamentini möhkəm eləyirsən ki, daha yüksək mərtəbələr üzərində qura biləsən. Bəli. Biz də, bax, bu problemin təsvirini, bax, bizim deportasiya olunmağımızı, tarixi faktları, irsimizin məhv olunmasının sübutlarla ortalığı elə qoymalıyıq ki, fundamenti elə möhkəm tökməliyik ki, biz daha böyük işlər görə bilək. Aydındır. Qərbi Azərbaycan icması yarandı, artıq fəaliyyət göstərir, icmanın üzvləri var. Siz Sumqayıt şəhəri üzrə idarə heyətinin üzvüsüz. Çalışdığınız bu icmada hansı işlərə imza attınız fəaliyyətiniz barədə? Sevindirici hal odur ki, bütün Azərbaycan üzrə yerlərdə icmanın nümayəndəlikləri yaradıldı və könüllü olaraq hər kəs təmənnasız öz tövsiyəsini verdi, öz işini ortalığa qoydu. O cümlədən də Sumqayıt şəhərində. Sumqayıt şəhərində Qərbi Azərbaycan icmasının nümayəndəliyinə sədir hörmətli Ramiz İsmailov, Ramiz müəllim seçildi və Ramiz müəllimin bir çox gördüyü işlər bizi çox sevindirir. Tələbkar və belə qarşıya qoyulan məsələləri vaxtında həllinə nail olmaq kimi məsələləri qarşımıza qoyur. Məsələn, yəni, ilkin olaraq... Yəni, bu elə bir işdir ki, üzr istəyirəm, bu elə bir işdir ki, hər bir vətəndaşın üzərinə düşən bir öhdəlik var. Bilirsiniz, əvvəllər də belə deyək də, təşkilatlar olubdu, əvvəllər də fəaliyyətlər olub, amma o fəaliyyətlərin hamısı görüntü və şərtlər daxilində olub. Şərtlər və görüntü. Amma bu icmanın fəaliyyətində nə görüntü görsənir, nə şərt. Hamı ürəkdən iştirak edir burada. Bəli, məsələn, Sumqayıt şəhəri üzrə təşkilatlı işlər ilk növbədə yerinə yetirildi. Yəni, ofisin yaradılması, ofisin təminat işləri. Ondan sonra ilk olaraq Sumqayıt şəhərində siyahıya alınma davam etdirildi. Və bu da qarşı qoyulan əsas, belə deyək, məsələlərdən biri idi. Və 10.700-ə yaxın Qərbi Azərbaycan kökənli soydaşlarımız siyahıya alındı. Və ondan sonra təşkilatımızın işi Qərbi Azərbaycan icmasının məqsədin məramını təşkilatlarda işıqlandırmaq oldu. Və təşkilat rəhbərləri ilə bu yöndə görüşlər keçirdi. Təbliğat xarakterli görüşlər oldu ki, və biz öz işimizin nədən ibarət olduğu, məqsədimiz nədir, məramımız nədir, həmin rəhbərliklərə çatdırdıq.
Akif müəllim, mən sizə təşəkkür edirəm. Artıq bizə ayrılan efir vaxtı da sona çatdı. Bu Qərbi Azərbaycanla bağlı mövzu o qədər yanıqlı, o qədər belə deyək də içimizdən gələn bir hisslərdir ki, bunları saatlara sığdırmaq olmaz, dəqiqələrə sığdırmaq olmaz. Bəli. İnşallah növbəti verilişlərimizdə yəqin ki, daha geniş danışa bilərik, yəni fürsət əldə eləyə bilərik. Mən də sizə və sizin rəhbərliyə İzmamımızın adından, Sumqayıt Şəhər Təşkilatı adından təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Sağ olun. Çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugünkü efirimizin qonağı Qərbi Azərbaycan icmasının Sumqayıt Şəhər üzrə İdarə Heyətinin üzvü Akif müəllim Şahbazov idi. Akif müəllim, sizə dərin təşəkkürümü bildirirəm. Təşəkkür Bizə olun. Ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasına baxırdınız. Efirdə DTV aktual idi. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.